Hər kəsə Allahın salamı olsun. İki otaq, Sabunçu xəstəxanasına çıxan yol, Bolmartı çıxan yol, hər tərəfə yaxın, dəmir yoluna çıxan yol. Yəni demək elədir ki, hazırda bankomatın yanında yerləşən Sabunçuda iki otağımız var, həyəti də var, bacısı da var. Qiymət də ki, həqiqətən bir günləri 33 min manata iki otaqlı elə bir yerdə yerləşir. Yəni xəstəxanaya çıxan yol, Bolmartı çıxan yol. Yəni münasib bir yerdə yerləşir ki, bugünkü gündə işləyən insan rahatlıqla evinə çox rahat 2 dəqiqə, 3 dəqiqə evində ola bilər. Allah evi olmayanlara inşallah Allah ev qismət versin. Buyuraq inşallah Allahın izni evimizə baxaq. De kim qərar Sənli ümidlərimi Hansı əzab götür